Bugün dahi musikçi əmim saydığım Bəhram Nəsibovun Nəsibovla da demək olar. Mürədacılıq gecəsidir. Sağ olsun oğlu Adil məni bugün dəvət elədi. Mən də təsadüfən Bakıdaydım. Və iştirak etməkdən də məmnunam. Bəhram əmini mən uşaqlığımdan tanıyıram. Çünki atamın oturduğu qaldığı çevresindeki dostlarındandır. Hatta ben musiqi mektebine 70-ci illerde gittiğim vaxtlar beni öz ansamla davet etmişti. Çalgımı beğenmişti. Hemşe meynen maraqlanardı. Atama da her zaman telkinde olardı ki mütlak bu uşaq musiqiçi olsun, üzerine düş diye. Güzel anılarımız vardı. Mən onun böyle bir büyük bir bestekar olduğunu iller sonra öğrendim. Ara sıra böyle çay süfrelerinde, çayxanalarda görüşümüzde, musiqi məclislərində. O da benim mahnımdır, bu da benim mahnımdır. Ama hiç çok tevazukar insandı. Hiçbir vaxt böyle özünü bestekar kimi geleme vermemişti ama dünyasını değişenden sonra çok mahnılar ortaya çıktı. Tabi onun kimi bəzi bizim sənətkarlarımız da vardı, rəhmətli Əli Baba Məmmədov kimi, Qulu Əsgərov kimi, bir şey çoxunu saymaq olar. Bəhram Nəsibov doğrudan da böyük bir musiqiçidir, böyük bir sənətkardır. Və ruhu şad olsun, çox gələcək nəsillər üçün gözəl əsərlər yaradıb bıraxmışdır, gələcək Azərbaycanın irsinə. Onun mahnıları dünyanı dolaşmışdır, Zeynəb xanımın repertuarında, bir sürü sənətkarlarımızın repertuarında. Və mən də öz İzmir Konservatoriyasında işləyirəm. Orada da biz orkestr qururuq indi, simfonik orkestr, milli alətlərlə. Və belə bir qərar almışıq ki, o Bəhram müəllimin, Bəhram əmimin əsərlərini orada da ifa edək və simfonik orkestr tərkibində və daha dəyişik şəkildə çox xor üçün yazılmış əsərlərini. Yəni, bu qədər deyəcəyim. Sağ olun.